Elə orada çatdım maşından düşdüm. Qəfildən simet raketlər atıldı. Millət orada qırılan, yaralanan. Hələ bir tərəfdə mən özüm də yaralandım. Barmağımı birini itirdim. Üç qavrğam qırıldı. Kanalımıza Bərdə rayon sakini Sülhəddin Novruzov müraciət edərək deyir ki, 44 günlük vətən müharibəsində düşmən tərəfindən Bərdə rayonuna atılan smert tipli raket nəticəsində o əl barmağının birini itirib və müxtəlif bədən xəsarətləri alıb. Vətəndaş işləmə qüvvəsinin olmadığını və 3 övladı böyütdüyünü bildirir. Əlilliyin təyini ilə bağlı müraciət etdikdə isə haqsız yerə ona imtina gəldiyini deyir və üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onun pensiyasının verilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bunu təqdim edeyim. Novruz Sülhəddin Həsənoğlu, Bərdə rayonunun Heydər Əliyev prospekti 149 saylı binanın 49-cu mənzilində yaşayıram. 2020-ci il oktyabr ayında bu erməni düşmanlarına qarşı müharibə zamanında ayın 28-ci həmin gün mən Rozi Marketin yanına getmişdim. Elə orada çatdım maşından düşdüm, qəfildən simet raketlər atıldı, millət orada qırılan, yaralanan, hələ bir tərəfdə mən özüm də yaralandım, barmağımı birini itirdim, üç qavrğam qırıldı, iki qəlpə var bir dəqiqə qavrğamın arasında. Məni sıradır Yevlağa, oradan da Mingəçevirə götürdülər, 15 gün Mingəçevirdə müalicə olundu, sağ olsunlar. Prosto gəldim, təzənə mənim yaralarım inkişaf elədi, daha incitdi, çox mən incitdi, getdim Bakıya. Yəni Bakıda getdim, eksperimentalində yatdım, müalicə olundum. Olsun, bu bir il ərzində mən o 15 gün geçirdim, başqa heç bir dövlət tərəfindən mən maddi yardım görmədim. Özümə qarşı, müalicəmə qarşı. İndi mənim 3 dənə nəvəm yetimdir, 2 dənə, 3 dənə nəvəm, 3 nəfəri yetimə baxıram, özüm 3 nəfərəm, yoldaşım şəkər xəstəsidir. İş qüvvəsini itirmişəm, 5 kilodan artıq yük götürə bilmirəm. Təzədən mən gedib nə fəhləliyə eləyə bilərəm, gedib uşağıma çörək qazanım. İndi bana bir köməklik, yardımlıq, mən sözümü tuturam cənab prezidentə, vice prezidentə, Sahil Babayevə, bana bir kömək eləsinlər də, mən bu uşaqlar nə ilə dolandırım. Hamısı vanisələrdə yatıq sənətlərdir, bu da qavrğanın istimkasıdır, bax buraya kasetidir, çatdırmışam. Yani, hamısı nələrdir, bax burada göz qabağındadır. Müraciət eləmişəm, atqaz gəlir. Nədir bilmirəm, bunun mənim fakt qabrıqalarım imkan verilmiş görəmirəm. Yəni mən bu dövlət qurumlarından özümə kömək istəyirəm. Cənab prezidentimizə, vice prezidentə, Sahil Babayevə, dairi məhkəmədə bizim böyüklərimiz onlardır. Onlara müraciət edirəm ki, mavi kömək eləyəsin. Mənim kommunal xərclərim, qaz pulumdur, su pulumdur, verə bilmirəm. İndi mənim qapıma gəlirlər ondan ötürü ki, bu ödəm mən də nə ilə ödəyim? Özüm işləyə bilmirəm, 130 manatlı pensiyalı yoldaşım o çörək pulu çatıramdır, oradan buradan dolanmaq. Bizə bir kömək eləyir, bizim kommunal xərclərim, mən 200 manat kommunal yığılıb, 100 manat qaz pulu yığılıb, su nə qədər yığılıb, verə bilmirəm, baxma bir kömək eləyir.